Salam əziz tələbələr, yenə sizinlə mənəm. Azərbaycan Texnik Universitetinin ərzində fəaliyyət göstərən Bakı Dövlət Rabitə və Nəqliyyat Kollecinin tarix müəlliməsi Quliyeva Səidə. Bugünkü sizinlə Azərbaycan tarixi fənnindən keçəcəyimiz mövzumuz Azərbaycan Xalq Cümhuriyyətinin xarici siyasət mövzusudur. Və bu mövzuda biz Azərbaycan Xalq Cümhuriyyətinin yarandığı ilk gündən süqutuna qədər dünya dövlətləri, eləcə də qonşu dövlətlər yaratmış olduğu münasibətlərindən danışacağıq. Azərbaycan Xalq Cümhuriyyəti bildiyimiz kimi 1918-ci il 28 may tarixində Tiflisdə yaradılmışdı və həmin gün Azərbaycan Xalq Cümhuriyyəti özünün istiqlaliyyət bəyannaməsini qəbul etmişdi. Və bu bəyannamədə xüsusilə qeyd edilirdi, Azərbaycan Xalq Cümhuriyyəti yarandığı ilk gündən Dünya Birliyinin dövlətləri, eləcə də qonşu xalqlar və qonşu dövlətlərlə dostluq münasibətləri yaradacaqdır. Azərbaycan Xalq Cümhuriyyətinin xarici siyasətinin əsas vəzifəsi dövlətin suverenliyini qorumaq, eləcə də ərazi bütövlüyünü təmin etməkdir. Azərbaycan Xalq Cümhuriyyəti ilk dövrlərdən, yəni yarandığı ilk günlərdən qonşu dövlətlərə, qonşu xalqlara da münasibəti birmənalı idi. Belə ki, Azərbaycan Xalq Cümhuriyyəti qonşu xalqlarla mübahisəli ərazilərin dinc yolla həll olunması və Qafqaz ölkələri arasında qarşılıqlı etimadın yaradılması sayəsində də işlər görməyə çalışırdı. Və Azərbaycan Xalq Cümhuriyyətinin üzvləri bilirdilər ki, əgər Qafqazda dinclik, əmin-amanlıq olarsa və Qafqaz ölkələrinin də dünya dövlətləri tərəfindən tanınması da asanlaşmış olardı. Bu səbəbdən də Azərbaycan Xalq Cümhuriyyətinin xarici siyasətində bu məsələlər əsas prioritet məsələlər sırasına daxil edilmişdi. Əlbəttə ki, Azərbaycan Xalq Cümhuriyyətinin yaranması dünyada bir mənalı qarşılanmamışdı. Belə ki, bu dövlət Şərqdə ilk demokratik respublika idi. Eləcə də Türk müsəlman aləmində ilk demokratik respublika idi və bu respublikanın yaranması əlbəttə ki, başda Rusiya olmaqla bir sıra dövlətləri də narahat etməyə başlamışdı. Amma buna baxmayaraq, Azərbaycan Xalq Cümhuriyyəti yaradılmışdı və öz işində davam etməkdə idi. Və onun əsas işi Azərbaycanı inkişaf etdirmək və bütöv güclü bir Azərbaycan yaratmaq idi. Bilirik ki, Azərbaycan Xalq Cümhuriyyəti yarandığı dövrdə 97,3 min kvadrat kilometr olmuşdur. Amma onun mübahisəli əraziləri də vardı. Bu 114 min kvadrat kilometr mübahisəli ərazilər idi. Həmin mübahisəli ərazilər əsasən Gürcüstan və Ermənistanın istədikləri torpaqları idi. Həmin torpaqlar məsələsi ilə bərabər 114 min kvadrat kilometr ərazimiz ola bilərdi. Azərbaycan Xalq Cümhuriyyəti bu dönəmlərdə, yəni 1918-ci ilin mayında yarandığı ilk günlərdə bir sıra dövlətlərə güzəştə getmək məcburiyyətində qalır. Və güzəştə getdiyi dövlətlərdən biri də Ermənistan olur. Belə ki, 1918-ci ilin 29 may tarixində Azərbaycan Xalq Cümhuriyyəti hökuməti və Milli Şura başda olmaqla Azərbaycanın əzəli torpağı olan, Qərbi Azərbaycanın mərkəzi olan İrəvanı ermənilərə güzəştə getdi. Ermənilərin güzəştə gedilməsi əlbəttə ki, tarixi bir zərurətdən, eləcə də acı bir həqiqət kimi də görünə bilərdi. Belə ki, bu bizim torpağımızdır, bu bizim yurdumuz idi, amma biz bu torpağı vermək məcburiyyətində qaldıq. Və buradan sual çıxa bilər, niyə görə biz Cümhuriyyət dönəmində İrəvanı ermənilərə verdik? Nə səbəbə? Başqa ərazini vermək olmazdımı? Və yaxud da ki, Ermənistan özünə başqa bir ərazini paytaxt seçə bilməzdimi? Niyə məhz bizim torpağımız, niyə məhz bizim İrəvanımız ermənilərə verilməli idi? Belə ki, həmin dönəmdə Azərbaycanın yəni ilk yarandığı dövrdən söhbət gedir. Yarandığı dövrdə onun müdafiə edəcək bir dövləti yox idi. Yəni, deyə bilməli ki, həmin dövrdə Qafqaz cəbhəsində olsun, eləcə də onun qonşularında Azərbaycanı müdafiə edəcək başqa bir dövlət yox idi. Yalnız Osmanlı var idi. Və Osmanlı Azərbaycanı müdafiə edə bilərdi. Və Azərbaycan da, məsələ, xarici siyasətin ilk dövrlərində Osmanlıya daha çox meyilli idi. Hansı ki, bizim hökumətimizin 1918-ci noyabr hadisəsindən sonra, noyabrından sonra isə biz artıq Böyük Britaniyaya yönümlü olduq, qərb yönümlü siyasi hürütdük. Amma 1918-ci ilin mayından 1918-ci ilin noyabrına qədər biz yalnız Osmanlı pərə siyasi hürütdürdük, yalnız Osmanlıya arxalandırdıq. Və bu dönəmdə də Osmanlı Azərbaycana dəstək verə biləcək yeganə qüvvə idi və Azərbaycana yeganə dəstək verən Osmanlı Gümrü ərazisində möhkəmlənmişdi. Ermənilər isə Gümrünü özlərinə paytaxt seçmək istəyirdilər. Gümrünün də adı Aleksandropol adlandırılırdı. Və Osmanlı heç bir vəclə Gümrü ərazisini, Aleksandropol ərazisini ermənilərə güzəşə getmək istəmirdi və buranı hərbi mərkəz kimi qiymətləndirirdi. Azərbaycan Xalq Cümhuriyyəti bunu bilirdi. Məsələn, Osmanlı ilə münasibətləri korlamamaq məqsədi ilə bizim İrəvanı ermənilərə veririk və Gümrü Osmanlıların əlində qalır. Amma biz daha bir şərtdə qoyuruq ermənilərə. Bu şərt İrəvan verildikdən sonra digər Azərbaycan torpaqlarına, yəni Qərbi Azərbaycanın Zəngəzur dərələyəs torpağına, Naxçıvanımıza və Qarabağımıza olan ermənilərin əsassız,
ərazi iddialarının son qoyulması məsələsidir. Lakin ermənilər buna əməl etməyəcəklər. Daha sonra bizim Zəngəzurumuza da, Dərələyəzimizə də, Naxçıvanımıza və Qarabağımıza da ərazi iddialarını davam etdirəcəklər. Amma bizim cümhuriyyətimiz yarandığı dövrdə Osmanlı'nın belə bir fikri var idi. Qafqazda Azərbaycan və Ermənistan ibarət bir federasiyanın yaradılması və həmin federasiyada Osmanlı protektoratlığının altında olmalı idi. Lakin bir əsas səbəblərdən bu mümkün olmayan bir hal kimi qiymətləndirildi. Amma belə desək, əlbəttə ki, mən bunu həmişə deyirəm, bu bir tarixi zərurətdir, acı bir həqiqətdir. Azərbaycan əzəli torpağının İrəvan ermənilərə verildi. Və bununla da Azərbaycan belə deyək də ərazi bütövlüyü tamamilə pozulmuş oldu. Azərbaycan Xalq Cümhuriyyətinin Ermənistanla münasibətlərlə bərabər qonşu dövlət olan Gürcüstanla da münasibətləri o qədər də müsbət səviyyədə deyildi. Belə ki, Gürcüstanın bizə ərazi iddiaları davam etməkdə idi. Bu bizim borçalımızda möhkəmlənmişdi. Borçalı artıq Gürcüstan ərazisi kimi qiymətləndirilirdi. Hansı ki, borçalının əsas əhalisi Azərbaycanlılar idi. Borçalı bir dənə də olsun Gürcü yox idi. Amma Azərbaycanlılar olmasına baxmayaraq artıq Gürcüstanın tərkibində idi. Və Gürcülər həmin dönəmdə nəinki borçalını, hətta Zaqatalanı da özlərinə qatmaq istəyirdilər. Və Zaqatalanı qatmaq istədikləri dövrdə Azərbaycan Xalq Cümhuriyyəti ayağa qalxır və Zaqatala ərazisinə rəy sorğusu aparılır və rəy sorğusuna əsasən də Zaqatalalılar Azərbaycanın tərkibində qalmaq fikrini irəli sürürlər və Azərbaycanın tərkibində də xoşbəxtlikdən Zaqatala qalır. Və Gürcüstan və eləcə Ermənistanla münasibətlərin nizamlanması zəminində Azərbaycan Xalq Cümhuriyyəti və digər iki dövlət Qafqaz konfranslarını çağırırlar və toplamda 4 Qafqaz konfransı olur. Bu, Tiflisdə və Bakıda keçirilən konfranslar idi. Qafqaz konfranslarının ilki, birincisi 1918-ci noyabrında Tiflisdə çağırılmışdı. Lakin bu konfransdan işini yekunlaşdıra bilmədi. Səbəbi də 1918-ci dekabrında Ermənistan və Gürcüstan arasında Lori, Ahal Kələk və Borçalı uğrunda aparılan müharibə idi. Məhz bu müharibə baş verdiyinə görə birinci Tiflis konfransı uğursuz oldu. Tam yekunlaşdırıla bilmədi. İkinci belə bir konfrans 1919-cu ilin aprel-iyun aylarında oldu və bu konfransda əsasən Azərbaycan və Gürcüstan arasında münasibətlərin nizamlanması zəminində məsələlər müzakirə edildi. Hətta həmin dönəmdə Cənubi Qafqaza Denikinin hərbi müdaxiləsi gözlənilirdi. Denikin Ağ Qvardiyaçı idi. Rusiyanın daxilində vətəndaş müharibəsini törədən şəxslərdən biri idi. Qafqazı zəbt etmək istəyir tamamilə. Artıq Şimali Qafqazda onun ağalıq dövrü başlamışdı və Cənubi Qafqaz da bu təhlükədən yan qaçmamalı idi. Və bu dönəmdə Azərbaycan Xalq Cümhuriyyətinin üzvləri ilə Gürcüstan hökuməti arasında 1919-cu il 16 iyun tarixində hərbi müqavilə imzalandı. Bu hərbi müqavilə Denikinə qarşı çevrilmiş oldu. Yəni, lazım gəldiyi təqdirdə, əgər Denikin hər hansı ölkələrdən birinə və ya da Azərbaycana və ya da Gürcüstan hücum etdiyi dönəmdə biz öz hərbi qüvvələrimizi birləşdirməli idik. Yəni, əməkdaşlıq qurmalıydıq, hərbi baxımda əməkdaşlıq qurmalıydıq və bu da 1919-cu il 16 iyun tarixli belə deyək, hərbi müqavilə əsasında olmuşdu. Azərbaycan və Ermənistan arasında da 1919-cu ilin dekabrında yeni bir konfrans oldu. Bu konfrans Bakıda keçirildi. Bu konfransda isə Azərbaycan hökuməti belə bir təklif irəli sürdü. Azərbaycan və Ermənistan iştirak etdiyi bir konfederasiya yaradılması məsələsi idi. Lakin bu konfederasiya yaradılmasına ermənilər o qədər də müsbət baxmırdı. Hətta 1920-ci ilin aprelində sonuncu dəfə Tiflis konfransı çağırıldığı dönəmdə isə yenə də bu məsələ gündəmə gətirilsə də, Azərbaycan Xalq Cümhuriyyəti üzvləri bu fikri təsdiqləsə də, erməni hökuməti konfederasiya yaradılması fikrinin qeyri-mümkünlüyünü bəyan etdi. Yəni, konfederasiya yaradılmadı. Yəni, buradan gördük ki, Azərbaycan Xalq Cümhuriyyətinin ilk yarandığı dövrlərdən qonşu dövlətlərlə münasibətləri nizamlamaq üçün çağırmış olduğu konfransları da, yəni həmin dönəmdə məhz o iki dövlətin, həm Gürcüstanın, həm də Ermənistanın, belə desək, pozuculuq siyasət nəticəsində baş tutmamışdı. Azərbaycan Xalq Cümhuriyyətinin Dağlı Respublikası ilə münasibətləri mövcud idi. Belə ki, biz Dağlı Respublikası ilə münasibətlər qurmuşduq. İlk vaxtlar bir münasibətlərimiz çox yaxşı idi. İqtisadi və siyasi cəhətdən siyasi mənada işlər görülmüşdü. Amma Azərbaycan Xalq Cümhuriyyəti Dağlı Respublikası münasibətlərinin zamlanmasına baxmayaraq, dağlar Azərbaycan torpaqlarına hücuma keçdilər və bizim Qubə ərazimizə hücum edildi. Qubə ərazisinə hücum edildiyi dönəmdə Azərbaycan Xalq Cümhuriyyəti öz hərbi qüvvələrini Qubəyə yerləşdirdi. Və 1918-ci ilin dekabrın 24-də Qubadan Dağlı Respublikasının bütün qoşunları çıxarıldı. Yəni, dağlılar Azərbaycan ərazisindən tamamilə çıxarılmışdı. Yəni, Qubanın Dağlı Respublikasına birləşdirilməsi alınan məsələ olmadı. Bu da bizim xeyrimizə həll olunan bir məsələ oldu. Az keçmədən Denikinin bu ərazidə Dağlı Respublikasının hücumları başladı. Azərbaycan yenə Dağlı Respublikasının kömək etmək niyyətində idi. Lakin həmin dönəmdə Dağlı Respublikasını Denikin hücum etdiyi dövrdə Denikini müdafiə edənlər
Böyük Britaniyanın hərbi qüvvələri idi. Azərbaycan dəfələrlə kömək etmək istədiyini bildirsə də, elə Britaniya hökumətindən bu ərazidən Denikin hərbi qüvvələrini çıxartmağı tələb etsə də, bu ricalar etsə də, buna məhəl qoyulmadı. Hətta həmin dönəmdə Dağlıq Respublikasının sərhəd yanı bölgələrində olan bir sıra bölgələr Azərbaycana birləşmək haqqında belə fikirlərini bildirmişdilər, lakin bunda qarşısı alındı, həmin ərazilərin Azərbaycana birləşdirilməsi alınmadı. Azərbaycan Xalq Cümhuriyyətinin İranla münasibətlərinə toxunsaq, belə ki, İran Azərbaycanın olan ərazi iddiaları bitmək bilmirdi. Yəni, bu ərazi iddiaları həm 1918, həm də 1919-cu ildə qalmaqdaydı. Lakin 1919-cu ildə Böyük Britaniyada vasitəçiliyi ilə İranın Azərbaycanın olan ərazi iddiaları son buldu. Yəni, artıq heç vaxt İran Azərbaycan ərazi iddiası edə bilməzdi. Buna da biz Böyük Britaniyanın sayəsində nail olmuşduq. Və buna səbəb nədir? Çünki artıq bizim Böyük Britaniyaya dəstək verməyimiz və Böyük Britaniya hökumətinə meyil göstərməyimizlə bağlı idi. Belə ki, 1918-ci ilin, bayaq dediyim ki, may ayından 1918-ci ilin noyabrına qədər Azərbaycan Xalq Cümhuriyyəti Osmanlı meyilli siyasi hürüdürdüsə, 1918-ci ilin noyabrından isə Azərbaycana Tomsunun gəlməsindən sonra isə artıq biz Avropa yönümlü, İngiltərə yönümlü siyasi hürütməyə başlamışdıq. Məsələn, Tomson, eləcə də ondan öncə avqusta Azərbaycana gəlmiş Denis Tervilə baxsaq, aradan çox fərq var. Belə ki, 1918-ci ilin avqustunda Sentrikasp diktaturasının tərkibində Azərbaycana gələn Denis Tervil Azərbaycan hökuməti heç tanımırdı, Azərbaycana düşmək münasibəti bəsləyirdi. Amma Tomson isə Azərbaycana gəldiyi dönəmdə isə ilk vaxtlar o da Azərbaycana qarşı soyuq münasibət bəsləsə də, daha sonra isə bu hökuməti tanımağın mümkünlüyünü elan etdi və Azərbaycan Xalq Cümhuriyyətini tanıdı. Yəni, Tomson, İngilis generalı, Azərbaycanın müstəqilini artıq 1918-ci ildə tanımışdı. Azərbaycan Xalq Cümhuriyyətinin 1918-ci ilin dekabrın 28-də ən mühüm məsələlərdən biri həll edilmiş oldu. Belə ki, Azərbaycan parlamenti 1918-ci ilin 28 dekabr tarixində Parisə gedəcək nümayəndə heyətinin tərkibini təsdiqlədi. Həmin nümayəndə heyətinin tərkibində başda Əli Mərdan bəy Topçubaşov, Əcə İbrahim Ağa Usubov, Məhməd Həsən Hacinski, Mir Yaqub Mir Mehdiyev, Məhəmməd Məhərrəmov kimi tarixi şəxsiyyətlər də daxil edilmişdi. Əli Mərdan bəy Topçubaşov buna başçılıq edirdi və onlar qısa bir müddətdə Parisə getmək məcburiyyətində idilər. İlk öncə onlar İstanbula yola düşürlər, lakin onların Fransaya getməsinə viza verilmir və 4 ay yaxın bir müddətdə onlar Parisə gedib çıxa bilmirlər və 4 aydan sonra isə artıq 1919-cu ilin mayında Azərbaycan Xalq Cümhuriyyətinin üzvləri Parisə daxil ola bilirlər. Və hətta Parisdə 1919-cu ilin may ayının 28-də Amerika Birləşmiş Ştatlarının prezidenti Woodrow Wilsonla görüş də olur. Həmin bu görüşdə Woodrow Wilson ilk öncə Azərbaycan Xalq Cümhuriyyəti üzvlərini qəbul etmək istəmir. Buna səbəb isə ilk öncə Woodrow Wilsonla erməni hökumətinin görüşməsi idi və ermənilərin burada əsasız ərazi iddiaları da var idi. Həmin o Qərbi Azərbaycan torpaqlarımızın, Naxçıvanın və Qarabağın ermənilərin məxsus olması fikrini ilə sürürdülər. Woodrow Wilson da buna xəbərdar idi və heç bir şəkildə həmin dövrdə Azərbaycan Xalq Cümhuriyyəti üzvlərini qəbul etmək istəmirdi. Lakin buna baxmayaraq Woodrow Wilson Azərbaycan nümayəndə heyətlə görüşür və Azərbaycan nümayəndə heyətinin rəhbəri olan Əli Mərdan bəy Topçubaşov öz fikirlərini burada irəli sürür, memorandumunu təqdim edir. Həmin memorandum Qafqaz Azərbaycan Xalq Cümhuriyyətinin ərazi bütövlüyünün təmin edilməsinə bağlı memorandum idi və bu memorandum da Woodrow Wilsona təslim edilmişdi. Azərbaycan Xalq Cümhuriyyətinin 1919-cu il dönəmində digər dövlətlərdən olan, məsələn, İtaliya ilə, İngiltərə ilə, Fransa ilə əməkdaşlıqları da artıq yaranmağa başlamışdı. Bu, iqtisadi əməkdaşlıqları idi. Hətta belə desək, İngiltərə Azərbaycan həmin dönəmdə böyük köməkliyi olmuşdu. Belə ki, 1919-cu ildə Azərbaycan Xəzər donanması yaradılmışdı və Xəzər donanması yaradıldığı dönəmdə isə bizə İngilislərin verdiyi gəmlərin böyük xidmət köməyi olmuşdu. Yəni, İngilislər Azərbaycanı tərk etdikdən sonra, Xəzər dənizini tərk etdikdən sonra burada olan gəmlərin əksəriyyətini bizlərə vermişdi və həmin gəmlərin hesabını da biz Xəzər donanmasını yarada bilmişdi. Azərbaycan Xalq Cümhuriyyəti 1920-ci ilin yanvar ayının 11-də tanındı. Bu, defakto tanınmaydı. Defakto tanınma, faktiki tanınmaydı. Belə ki, Avropa artıq birliyi Azərbaycanı tanımaq məcburiyyətində qalır. Bu, Paris Sülh Konfransı əsasında olmuşdu. Və əlbəttə ki, yenə də bu işə Amerika bir tərəfli baxmırdı. Yəni, Amerika heç bir Azərbaycan müstəqil tanımağın mümkünlüyünü qeyd etmirdi. Amma İngiltərə və Fransa hökumətləri Azərbaycanın müstəqilinin tanınmasının mümkünlüyünü elan edirdi. Məsələn, İngiltərə və Fransanın köməkliyi ilə biz, eləcə də Gürcüstan və Ermənistanın müstəqilliyi defakto tanındı. Və bu defakto tanınması həmin dönəmdə də
Rusiyanı, Sovet Rusiyasını narahat etməyə bilməzdi. Sovet Rusiyası bu səbəbdən 1920-ci ilin yanvarında iki dəfə Azərbaycana notalar göndərir. Həmin notada göstərilirdi nə? Notada göstərilirdi ki, Azərbaycan Xalq Cümhuriyyəti qüvvələri öz hərbi qüvvələrini Rusiyanın köməyinə göndərməlidir. Nəyə görə? Denikinə qarşı mübarizə məqsədi ilə. Və bu zaman Azərbaycanda Nazirlər Şurasının sədri olan Fətəli Xan Xoyski qətiyyətlə bu noktaya memorandumla cavab verir və bildirir ki, bu məsələyə Azərbaycan xalq cümhuriyyətinin qarışma ixtiyarı yoxdur. Çünki deniklə qarşı mübarizə Rusiyanın daxili məsələsidir. Bu Rusiyada baş verən vətəndaş müharibəsi, vətəndaş müharibəsi baş verdiyinə görə də Azərbaycan bu işə qarışa bilməz. Əlbəttə ki, Azərbaycan haqlı olaraq bu fikri bildirirdi, amma Rusiya buna razılaşa bilmirdi və bu səbəbdən də ikinci dəfə daha hədələyici bir nota göndərdi Azərbaycana. Yenə bu notanı Rusiya Xarici İşlər Nazirinin komissarı olan Çiçerin göndərir və Çiçerinin hər iki notası Azərbaycan üçün hədələyici idi. Azərbaycanı sanki özünün ərazisi kimi baxır və tələb edirdi ki, biz hərbi qüvvələrimizi məhz onların köməyinə göndərək. Əlbəttə ki, Azərbaycan bu işə heç cür razılıq vermirdi. Və Rusiya həmin dönəmdə, belə desə, 1920-ci ilin artıq yanvardan etibarən hər vəsə çalışırdı ki, İngiltərə, Fransa və ABŞ hökuməti, yəni Amerika Birləşmiş Ştatlarının hökuməti Azərbaycana heç bir şəkildə hərbi yardım göstərməsinlər. Yəni hərbi yardım deyəndə burada silah-sursat nəzərdə tutulmurdu. Hərbi yardım deyəndə burada canlı qüvvədən, əskərdən söhbət gedirdi. Hər vəsə çalışırdı ki, bu alınmasın. Bu işdə işlər görməyə çalışırdı. Amma əlbəttə ki, həmin dönəmdə hərbi əskərlərin Azərbaycana gəlməsi, yəni canlı qüvvənin Azərbaycana gəlməsi qeyri mümkün ola bilməsidir. Sadəcə olaraq hərbi sursat baxımından İngiltərə və Fransa hökumətləri, eləcə də ABŞ hökuməti Azərbaycana dəstək olacağını bildirmişdi. Və 1920-ci ilin yanvarından etibarən Azərbaycanda bir sıra dövlətlərin nümayəndəlikləri açılmağa başlamışdı. Hətta 20-dən çox ölkənin nümayəndəlikləri artıq Azərbaycanda fəaliyyətə başlayırdı. Hətta 1920-ci ilin belə desək, fevralında və aprelində İngiltərə, Böyük Britaniya, beləcə də İtaliyanın Azərbaycanda nümayəndəlikləri yaradılmışdı və həmin nümayəndəliklər həmçinin də belə desək, iqtisadi əlaqələr qurmaq məqsədilə yaradılmışdı. Və bundan əlavə isə Azərbaycanın 1920-ci ildə o dönəmdə məsələn London konfransında, San Remo konfranslarında iştirakını nəzər yetirsək, məsələn 1920-ci ilin fevralında London, 1920-ci ilin aprelində isə San Remo konfransları olmuşdu. Hər iki konfransda Azərbaycan Xalq Cümhuriyyəti ilə Rusiya arasında münasibətlərin nizamlanması məsələsindən söhbət gedirdi və həmin konfranslarda həm ingilislər, həm fransızlar tələb edirdilər ki, Azərbaycan Xalq Cümhuriyyəti Sovet Rusiyası ilə dinç münasibətləri yaratsın. Əlbəttə ki, Azərbaycan buna maraqlı idi, amma Rusiya isə buna heç də maraqlı deyildi. Azərbaycan dinç münasibətlərinin qurulması Rusiyanın heç də xeyrinə olan bir məsələ deyildi. Çünki Rusiya yenə də Azərbaycanın öz müstəmləkəsi kimi baxırdı, onun müstəqilini heç bir şəkildə qəbul etmək istəmirdi. Və bu dönəmdə daha bir məsələ danışmaq istəyirəm. Bu 1920-ci ilin yanvarında olan bir məsələ ilə bağlıdır. Belə ki, 1920-ci ilin yanvarında Polşa, eləcə də bir sıra Rusiyanın müstəmləkəçiliyinə azad olmuş dövlətlər vardılar ki, onlar böyük bir ittifak yaratmaq istəyirdilər. Bu hərbi bir ittifak olmalı idi və Rusiya qarşı olmalı idi. Belə baxanda həm də Rusiyadan yanı qorumaq məqsədi ilə olmalı idi. Burada Latviya, Litva, Estoniya, Azərbaycan və Gürcüstanın iştirak etməsi labid bir məsələ idi. Lakin həmin ildə 1920-ci ildə Polşa və Rusiya arasında müharibə başladığına görə bu baş tutmur. Yəni Azərbaycan hökuməti bu ittifaqa qoşula bilmir, çünki ittifaq yaradılmır. Əgər ittifaq yaradılsaydı, əlbəttə ki, Rusiyanın Azərbaycanı işğal etməsi qeyri-mümkün hal kimi qiymətləndirilə bilərdi. Ümumiyyətlə götürsək, Azərbaycan xarici siyasətində həm İngiltərənin, həm Fransanın, həm də ABŞ-ın Azərbaycanla münasibəti əlbəttə ki, dəyişildi. Bu, defakto tanınmadan sonra daha da güclənmişdi. Azərbaycana bu dönəmdə, yəni 1920-ci ilə tanıyan dövlətlərdən biri də İran oldu. Hansı ki, vaxtı Azərbaycan ərazi iddiası etmişdi və indi də Azərbaycanın böyük bir hissəsi, yəni Cənubi Azərbaycanımız bütövlükdə İranın tərkibindədir və belə desək də əhalinin böyük hissəsi indi Azərbaycan türkləri təşkil edir bu dəqiqə İranda və İran Azərbaycanın müstəqilliyini 1920-ci ili kurikulum mənbələrinə görə mart ayının 21-də, ənnəvi dərsliklərdə isə göstərilirdi mart ayının 21-də. Mart ayının 21-də Azərbaycanın müstəqilliyini de jure tanıyır. De jure tanımı hüquqi tanımaq deməkdir və həmin dönəmdə bizim Təbrizdə konsulluğumuz, Tehranda isə səfirliyimiz açılmışdı və buradan da biz gördük ki, artıq Azərbaycanla İran arasında münasibətlər nizamlanmaq sayəsində gedirdi və Azərbaycanın bu xarici
siyasətdəki böyük uğurlarıydı. Lakin bu uğurlar uzun çəkmir. Belə ki, 1920-ci ilin 28 aprel tarixində Azərbaycan Xalq Cumhuriyyəti Rus hökuməti tərəfindən dağıdılır. Yəni, Azərbaycanın müstəqilliyinə son qoyulur. Və bu müstəqilliyi biz bir də 1991-ci ilin 18 oktyabrında əldə edirik. Daha bir məsələyə toxunmaq istəyirəm. Uşaqlar, bu sizin üçün yəqin ki, maraqlı ola bilər. Nə ilə bağlıdır? Bəyəxlarım, mən dedim ki, hazırlığımızın başında Azərbaycan Xalq Cümhuriyyəti hərbi yardım gözləyirdi Osmanlıdan. Bu məqsədlə də İrəvanı ermənilərə güzəşdə getmişdi. Osmanlıdan hərbi yardım almaq bizim üçün önəmli bir məsələ idi. Buradan sual çıxa bilər, niyə görə önəmli idi və niyə biz özümüzü qoruya bilmirdik, niyə məsələ Osmanlıdan hərbi yardım almaq məcburiyyətində idi. Bilək ki, Azərbaycan Xalq Cümhuriyyəti 1918-ci ildə yaradılır və 28 mayda yaradılır. Hətta bizim hərbi nazirimiz də təyin olur və bizim hərbi nazirimiz həmin dönəmdə Xosrov Paşa bəy Sultanov olur. Amma bizim milli ordumuz tam şəkildə təşkil olunmamışdır. Bizim ordumuzun təşkili 1918-ci ilin 26 iyun tarixində olur. Və 26 iyun tarixində bizim cümhuriyyətimizin milli ordusu yaradılır və bu gün də həmin tarix Azərbaycanın milli ordunun yaradılması günü kimi qeyd olunur. Və milli ordunun yaradılmasına Osmanlı böyük xidmətləri olur və biz həmin dönəmdə, yəni 4 iyun 1918-ci 4 iyun Batum müqaviləsini Osmanlı ilə o səbəbdən bağladı ki, Azərbaycana hərbi yardım göstərilsin və hərbi yardım nəticəsində biz Azərbaycanın bütövlüyünü təmin edək. Çünki həmin dönəmdə Bakı bizim əlimizdə deyildi. Bakı həmin dönəmdə Bakı Xalq Komissarlar Sovetinin əlində idi. Bakı Xalq Komissarlar Soveti də 1918-ci ilin 25 aprel tarixində Bakıda yaradılmışdı. Əsasını, əsasən Bolşevik Daşnak birlikləri təşkil edirdi və Bakı Xalq Komissar Sovetinə rəhbər edən şəxs isə erməni Daşnak olan Stepan Şamiyan olmuşdu. Məhz Bakıda onlar ağalıq edirdilər. Məhz Bakıda onlar ağalıq etdiyinə görə Azərbaycana güclü bir dəstək lazım, güclü bir dövlət lazım idi ki, Azərbaycanı müdafiə etsin, Azərbaycana hərbi cəhətdən köməklik göstərsin və həmin dönəmdə də Azərbaycana köməklik göstərə biləcək yeganə dövlət məhz Osmanlı idi. Bu səbəbdən biz Batum müqaviləsini imzalayırıq, Osmanlıdan hərbi yardım alırıq və hərbi yardım almaqla da 1918-ci ilin 15 sentyabrında Bakını azad edirik və hökumətimizi Gəncədən Bakıya köçürürük. Və 17 sentyabrın artıq Azərbaycanda Xalq Cümhuriyyəti tarixində Bakı dövrümüz olmuşdur. Yəni, baxın, Azərbaycan Xalq Cümhuriyyətinin xarici siyasət münasibətlərində məqsədi nədir? Azərbaycanın bayaq dediyim kimi, dövlət suverenliyini qorumaq, ərazi bütövlüyünü qorumaq. Məhz bu məqsədlə çalışmışdı və çətinlik də olsa da buna nail ola bilmişdi. Yenə deyirəm, çox təəssüf ki, bu uzun çəkmir və bizim cümhuriyyətimiz 23 ay yaşadıqdan sonra Rus hökuməti tərəfindən süquta uğradılır.